İstanbul'un Zeytinburnu adlanan ərazisində qəzalı vəziyyətdə olduğuna görə dünən gecə saatlarında boşaldılan bina çöküb. Türkiye kütləvi informasiya vasitələrinə istinadla haber veririk ki, Sümer küçəsi 27/3 ünvanında yerləşən bina Türkiye vaxtıyla saat 10:30-da çöküb. İstanbul İcra Hakimiyyəti tərəfindən hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyi və təcili yardım maşınları cəlb edilib. Təhlükəsizlik məqsədi ilə ətraf binalar boşaldılıb. Hadisə zamanı bir neçə maşına ziyan dəyib.